Plastik avtomobil həvəskarları Avtoklub Azərbaycanın açıq havada təşkil etdiyi retro avtomobillərin sərgisinə böyük maraqla gəlirdilər. Gəncədə ilk dəfə keçirilən bu sərgi Grand Qafqaz Ticarət Kompleksində reallaşdı. Sərgiyə gələnlər burada ötən əsrin klassik avtomobillərinə nəzər yetirməklə yanaşı, avtomobil sahiblərindən bu nəqliyyat vasitələri haqqında məlumatlar da alırdılar. Maraq doğuran retro avtomobillərin yanında şəkil çəkdirənlər və hətta sükan arxasında əyləşənlər də olurdu. Gəldim sərgiyə baxmağa. Həqiqətən də xoşuma gəldi, dəyərlidir. Təqdimat da çox gözəl oldu. Bundan da gözəl istəyirəm gələcəkdə olsun və Azərbaycanımız, yəni şəhərimizin əhalisi bilsinlər ki, yəni belə bir tədbir var. Yəni onlar da qatılsınlar buna ki, xalqımız bilsinlər ki, həqiqətən də yəni belə bir tədbir var, keçirilir və keçiriləcəkdir. Bu tip sərginin Gəncə şəhərində ilk dəfə reallaşmağında böyük əməyi olan Avtoklub Azərbaycanın yaradıcısı və baş administratoru Natiq Əliyevin sözlərinə görə, belə sərgilər Gəncə şəhərindən başqa digər rayon və şəhərlərimizdə də reallaşacaq. Bu ilk işimizdir. Məqsəd də cavan nəsli, yaşında fərqi yoxdur. İstənilən yaşda nəsli bir yerə toplayıb asudə vaxtlarını səmərəli keçirməsi gənclərimizin belə deyək də, faydalı işlərlə faydalı, məşğul olmasın, vaxtlarını keçirməsi məqsədimiz budur. Avtoklub Azərbaycan 19 iyun 2017-ci ildə Gəncə şəhərində Facebook sosial şəbəkəsi üzərində yaradılıb. Klubun qurucusu və baş administratoru Natiq Əliyev, Gəncə şəhəri üzrə moderatoru Xaliq Əliyev, Bakı şəhəri üzrə administratoru Tural Hacızadə, moderatoru isə Səbuhi Xudazadədir. Klub müxtəlif sosial tədbirlərdə iştirak etməklə yanaşı, özü də müəyyən tədbirlər həyata keçirir. Burada siz avtomobillərin yaranma tarixi haqqında Azərbaycan dilində dərc olunmuş məqalələrlə, yol hərəkəti qaydaları və inzibati xətalar məcəlləsi ilə yaxından tanış ola bilərsiniz. Avtoklub Azərbaycanın bir üstünlüyü də odur ki, klubun özünə məxsus nizamnaməsi də var. İllər öncə mən Bakı şəhərində olan avtomobil klublarına müraciət eləmişdim. Facebook sosial şəbəkəsində yaradılmış qruplar olublar və orada müəyyən paylaşımlar olurdu, klub görüşləri olurdu sürücülərlə bir yerdə və Gəncədən olan sürücülərin, iştirakçıların orada şərh bölməsində qeyd etdikləri sözlər məni cəlb elədi, fikrimi cəlb elədi. Deməli, orada qeyd olunurdu ki, məsafə uzaq olduğuna görə, imkanımız olmadığına görə, vaxt məhdudiyyatı olduğuna görə biz həmin görüşlərdə iştirak eləmək, yəni təəssüflənirdilər. Buna görə də qərara gəldim ki, bu belə bir qrupu mən Gəncədə yaradım və Gəncədəki sürücülər üçün bu şəraiti yaradaq. Oradakı həmin görüşləri təşkil eləyək, avtomobil ustalarından sürücülər hamı bir yerdə, yəni görüşü cəmiyyət bir yerə. Həmin o şəraiti Gəncə şəhərində yaratdı. Sərgiyə gələn həvəskarlar maraqlandıqları avtomobillər haqqında məlumatları tək sürücülərdən deyil, həm də bu nəqliyyat vasitələrini təmir edən ustalardan da alırdılar. Peşəkar avtocilingərlərimiz isə onlara lazım olan məsləhətlərini verir və həmçinin bu avtomobillərin mühərriyində olan müəyyən detalları da göstərməyə çalışırdılar. Dostumuzla məsləhət elədik ki, bu maşını yaradaq. YouTube kanallarında, orada sosial şəbəkələrdə görürdük başqa-başqa maşınlara yığılmış. Fikirləşdik ki, birində biz düzəldik. Düzəltdik, gördük, hə, fikirləşdiyimiz kimi gözəl, səliqəli, hər bir rahatçılığı 2.8 motorla BMW motor, BMW bazasına yığılıbdır. Maşında kondisioner, hidravlik rol, sidenya qızdırıcılar, sidenlər, memorov paket. Yəni, indiki müasir avtomobillərdə hansı özəlliklər varsa, o bu maşında var. Sərginin təşkilatçılarından olan və eyni zamanda özünün retro avtomobilini də bu tədbirə gətirən İlyas Xəlilov, buradakı avtomobillərin yaranma tarixi haqqında daha geniş məlumatlar verirdi. Bununla yanaşı keçirilən tədbirə şəhər ziyalıları,
Qarabağ qaziləri və digər rayonlardan gələn avtomobil həvəskarları da böyük maraqla retro avtomobillər haqqında məlumatlar toplayırdılar. Mənim xüsusi məxsus olan avtomobilim də buradadır və bu barədə bir balaca geniş danışmaq istəyirəm. 1963-cü ilin modelidir. Çünki bu avtomobillər 3 hissədən, 3 buraxılışdan ibarətdir. İlkin olaraq 1956-cı ildə layihəsi qəbul edilibdir. 57-ci ildə ilk optimal eksperimental modeli buraxılıbdır. Və 60-cı ilə qədər üstü ceyranlı avtomobil olub. 75 at qüvvəsidir. 60-cı illərin ortasına qədər Amerikadan dəmir gəlirdi və bu o dəmirin üstündə yığılıb. Yəni gördüyünüz kimi maşında korroziya yoxdur. Yoxdur və ilkin formada da saxlanılıbdır. Gəncə şəhərində dəfələrlə bu tip sərginin keçirilməyi planlaşdırılsa da, retro avtomobilləri bir araya toplamaq çətinliklər yaradırdı. Lakin bütün bu çətinliklərə baxmayaraq, Avtoklub Azərbaycanın baş administratoru Natiq Əliyevin, həmçinin klub üzvlərinin səyi nəticəsində maraqlı sərgi planı reallaşdı. Sərginin təşkilində Avtoklub Azərbaycanın əsas tərəfdaşı olan Qrand Qafqaz Ticarət Kompleksinin də böyük rolu oldu. Avtomobillərin toplanması çox maraqlı oldu. Biz öz qrupumuzda da qeyd elədik, elan paylaşdıq ki, belə bir tədbir təşkil etmək istəyirik, bizə dəstək olsun. Klub üzvlərimiz də dəstək oldular. Digər qrup var, Gəncə və Gəncəllər qrupu var. O qrupa da müraciət edir. Sağ olsunlar, oranın rəhbəri, xüsusən də İlyas Xəlilova mən xüsusi təşəkkürümü bildirirəm. Mənə çox dəstək oldu avtomobillərin toplanmasında. Bir məqam da oldu ki, yolda hərəkət edən nəqliyyat vasitələrini saxladaraq, qarşısını kəsərək, onları da cəlb eləmişik tədbirimizə. Bayram ərəfəsində keçirilən bu tədbir həm də Qrand Qafqaz Ticarət Kompleksinə gələn alıcıların da diqqətini çəkirdi. Tədbirdə Gəncə səbətinin necə toxunması göstərilərək, milli adət-ənənələrimizi özündə əks etdirən qədim xalçalar da nümayiş olunurdu. Kösa və Keçəlin məzəli çıxışları, müğənnilərin bayram haqqında oxuduqları mahnıları da Novruz şənliyinə xüsusi bir rəng qatdı. Bununla yanaşı avtoklubun tərəfdaşı olan Azərbaycanın ilk mobil operatoru Baxel şirkəti də tədbirdə iştirak edənlərə mobil nömrələr hədiyyə edildi. Avtoehtiyat.com, azarikars.az və ens.az saytlarının nümayəndələri də sərgidə böyük maraqla iştirak edirdilər. Sonra ənənəyə sadiq qalaraq Novruz şənliyi bayram tonqalının ətrafında davam etdirildi. Və nəhayət tədbirin sonunda retro avtomobillər Gəncə şəhərinin mərkəzinə doğru yürüş etdilər.